Sonra adam deyir ki, lah, cümə namazına görə, indi cümə namazda olmasa, cümə günü zöhr namazına, cəmaat namazına görə təşəkkür edirəm ki, mənə qismət elədin. İndi bəzi insanlar pandemiyaya görə gələ bilmir, heç, evindən qoşulur, o da onu bacarır. Da çatdıra bilmir, gələ bilmir, həm də tam o qədər adam gəlib yerləşə bilmir indiki şəraitdə. Evində oturur, bu saatını ayırır. Bu da qismətdir, Allahın qismətidir, Allahın kərəmidir. Allah nə yaxşı iş gördünsə, tez öz adıva yazmaya, deyirən ki, minnət qoydun, mənə qismət elədin. Həqiqətən də belədir. Minnət qoydun. Bunu dəqiq adam başa düşsün gərək ki, nəsə bir izin verdin ki, mən bu işi gördüm. Əməl niyə qismət olmur, sual verirəm. Ona görə ki, istəmirik. Və bunu, indi artıq psixologiyada gəlib, bu şeylərə çıxıb, bu təkcə dini söhbətlər deyil. Gedin, danışın mütəxəssislərlə, deyil, insan istəsə eləyər. Bu artıq sübut olunan bir şeylərdir mənim danışdığım. Niyə sən əməl eləyə bilmirsən, ona görə ki, istəmirsən? Niyə əməl eləyə bilmirəm? İradəm zəifdir. Niyə iradən zəifdir? Bilirsən, niyə iradən zəifdir? Hələ od düşməyib ürəyvə. Od niyə düşməyib ürəyvə? Ona görə ki, istə yazdı. İstə yazdı. Axı, mən səni görmüşəm, sən bir şey istəyəndə elə güclü iradə göstərsən. Gecə gündüz o üçün çalışırsan. Görəndə ki, bir yerdə 5 manat qazanc var, sən adam şey otursan, sənə istəmirəm, ey durum, halım yoxdur. Elə hal tapıb qaçırsan ora, bura, bir günü həsr edirsən, orada o qazancı əldə eləmək. Gördüm də səni mən tanıyıram səni. Sən də məni, bir-birimizi yaxşı tanıyırıq. Sən ki, vay o gündən sən bir şey istəyəsən, istədim durub düşürsən onu dalıca, yorulmadan. Orada iradə göstərə bilirsən. Bura zətən deyir ki, iradəm zəifdir. İradən zəifdir, niyə o iradəni nə yaradır, istək. Hərdən məhəbbətdən danışırsan, deyirlər ki, əməldən danışaq, əməldən də danışacaq inşallah, amma hər halda deyir, əməldən danışaq, belə neçə ildir istəkdən, məhəbbətdən danışırıq. Cavab budur ki, elə məhəbbət vadar eləyir əmələ. Məhəbbətdən danışaq ki, nəhayət ki, yaransın, əməl avtomatik olacaq. Əmələ problem yoxdur. Deməli, az istəmirsən. Mən bir yerdə dedim ki, İmam Zamanın zuhuru üçün dua eləmək kifayətdir. Dedilər, necə yəni, həmişə onun əleyhinə danışır ki, dua ilə iş düzəlməz, gerək durub zəmin yaradasan da İmamın zuhuruna hər bir insan. Mən orada bu sözü dedim ki, insan doğrudan da onun gəlişini ürəkdən istəyərsə əmər eləməsi mümkün deyil. Mümkün deyil. Adam birinin gəlişini ürəkdən istəyirsə, istək bəsdir, əməli gətirəcək. Ayrıca demək, həm istəyək, həm əməl edək. Belə bir şey yoxdur. Gəlin, istəyin üzərində çalışaq, istəyi gücləndirək, istək artsın, çoxalsın, istək olanda əməllər qaydasına düşəcək. Həm istəyək, həm əməl edək. Bu, çətinləşdirməyə məsələn. Sən insan bir şey, vay o gündən istəyəsən, yeri göyü bir-birinə vurursan, onu əldə eləmək üçün. Mən səni tanıyıram, sən insan beləsən. İmam Zamanın zuhurunun zərurətini başa düşəsən, itki biləsən ki, o yoxdur, nə boyda itkidir, onun gəlişi nədir, arzulayasan, istəyəsən, sonra oturasan, mümkün deyil belə şey, valla. Ola bilməz. Dərhal duracaqsan, onu gətirmək üçün nəsə eləyim, mən. Görüm, əlimdən nə gəlir bu işə, xidmət eləyim. Az istək hamımızda var, mən deyirəm, yoxdur. Az istək var, çox istəyə gərək. Bizim istəməyimiz biz necədir, yəni o səs vermə olur, əleyhinəyəm, əleyhinə deyiləm. İlahi, mən cənnətə apar, yəni etiraz eləmirəm. Dualarımız belədir. İlahi, aqibətim xeyr elə, pis olmaz, yaxşı olar. İstək bu həddə yox, alışdırsın sən içərdən ki, istəyirəm, mən bunu istəyirəm. Belə bir adam olmadı ki, bu şəkildə istəyə və əmələ vadar olmaya, dəyişməyə. Elə adamlarla tanış olun ki, arzularınızı artırsın, yaxşı şeyləri arzulamaq ürəyinizə salsın, o adamları görsəz, mən görmüşəm bir iki nəfər, danışırsan onunla, həvəslənirsən, istək gəl ürəyvə. İstəyirsən elə olasan, böyle adamlar, tapan kimi adamları qənimət bilin, onlardan bərk yapışın. Bu xütbələr var, cümə xütbələri, ya Ramazan ayı, Məhərrəm ayı xütbələri. Onun əsas faydalarından biridir ki, o məclis səndə istək yaratsın ki, mən də istəyirəm belə olum, yaxşı olum. Bəlkə 10 gün Məhərrəm ayında gələrsən,
Bir neçə dəqiqə orada məclisin o şey yerində həsrət çəkəsən ki, ilahi, mən də haçan belə olacam Qasim kimi. Məsələn, Əli Əkbər kimi. O, bəlkə bir dənə o istək taleyi dəyişə bilər. Bir dəfə dərindən ah çəkəsən. Ki, nə zaman mən belə olacam? Biz burada danışmırıq ki, cümə gündür. Danışaq, cəmaat getsin, əməl eləsin. Danışırıq, əməl eləmirik və əməl eləmirlər. Danışırıq nə üçün? Danışırıq ki, cəmaatda istək yaransın ki, doğrudan da kəş belə ola bilərdim. O istək ona əmələ vadar edəcək. Gəlin, istəyin üzərində düşünək. Danışırıq ki, istəyək. İstəsək, hər şey qaydasına düşəcək. Hər şey. Şeytan da gəlir, əsas bu işdə bizə mani olur. Plan qurur ki, sən o istəkdən məhrum eləsin. Sən ged Allah qapısına o qədər get yapış ki, istəyəsən. Deyəsən, ilah, mən səndən istəmək istəyirəm. Belə də o eləmsiniz. Bir var, istəyirəm filan şey, bir var, filan şeyi istəmək istəyirəm. Məsələn, mən deyim, Allah, mən şəhadət qismət elə. İstəmirəm axı şəhadət. Hə, deyim. Həmişə o zarafatı deyirlər ki, Məkkədə idim, deyir, həm neçə dənə dua yazdım. Filan şey və filan şey, filan. Axırda dedim, şəhadət. Yəni ki, pis olmaz. Onu da lehinəyəm, şəhid olum. Deyir, çıxdım hərəmdən, gördüm ki, orada da bir dəfə bir qarşı durum olmuş, güllə atırdılar filan. Deyir, gördüm ki, atırlar, qırılır cəmat filan. Dedim, Allah, mən duam, xeyli duam var. Axırdan deyəsən, başlamışsan qəbul eləməyə. Mən şəhadəti axıra yazmışdım, sən əvvələ salmışsan. Belə şəhadət bəzilərində belədir həqiqətən. Dildə deyirəm, mən Allah şəhid elə, şəhidliyi qismət elə misal üçün. Yox, istəmək istəyirsən ki, laba, bu şeyin şövqü mənim ürəyimə düşsün. Şəhadət istəyi, müharibə istəyi deyil, bunu biləsiniz. Mən həmişə demişəm, şəhadət bir məqamdır, mənəvi məqamdır. Ola bilər, bəzi adamlar güllə ilə, yara ilə, zərbə ilə dünyadan köçməsin, amma mahiyyətcə şəhiddir bu insan və elə şəhidlərin zərcəsində olsun. Bu şəhadət, o deməkdir ki, şəhadət istəyirəm ki, müharibə olsun. Yox, şəhadət bir mənəvi məqamdır, bir mənəvi dərəcədir. Şeytan mane olur, bilirsiniz, harda mane olur. Bax, diqqətlə qulaq asın bu sözə. Bu söhbətlər biraz həm elə dindarlar üçün də, həm də qeyrilər üçün. Mən indi qulaq asan adamlar var, deyir, mən namaz qılmıram, amma həftədə oturub qulaq asıram. Onlar üçün də istəkləri tənzimləmək üçün bu söhbətin xeyri olacaq. Mən həmişə danışanda çətinliyim nədədir? Bütün xalqı nəzərə alıb danışıram. Bizim bir dəstə üçün danışmaq asandır. Bütün xalqı, ki, o adam kələcə ibadət eləmir, bəzi terminləri bilmir, adam var təqva nədir bilmir, mən ona görə hərdən təqvanı hər dəfə deyəndə izah eləyirəm. O dindar deyil də, sadəcə qulaq asır. Təqva yerə izah eləyəsən, hər bir dini termini izah eləyəsən. Bu məsələ də belədir. Bir incə məsələ var. Şeytan necə mani olur bizə? Bilirsiniz, bəzən şeytan bizi əmələ təşviq etməklə haqq yolundan azdırır. Necə eləyir? Biz gedirik, Allah, mənə filan şey qismət olsun. İstəyirik, istəyək də buna. Deyir ki, bəs də duel edin. Gəl, keç dayı əməl elə. Şeytanı gün hayandan çıxıb ki, şeytan deyir, dur, əməl elə. Hə? Səni hələ tam istəməmiş, bir əmələ qərar verməyə vadar eləyir, başımdan böyük üzr istəyirəm. Sən deyəndə məni deyirəm, amma sizinlə işim yoxdur, məni. Başımdan böyük bir işə vadar eləyir, mən qərar verirəm ki, gündə filan işə görəcəm, özümdən böyük bir işə. Şeytanın təkidi ilə. Sonra da bir gün, iki gün, üç gün eləmirəm, namid eləyir mənim bu vasitəyə. Ona görə də onun əksinə getmək üçün neyəsə, istəyin üzərində işləyin, istəyin üzərində işləyək. O deyir ki, tez bazar, mən biraz bunu sadə dildə, xalq dilində danışıram, tez bazar qutar, nə qədər dua eləyəcəksin? Dua ilə nə olacaq? Dur, ged əməl elə. Sonra deyirsən ki, sən deyəm, mən hələ hazır deyiləm, o bəzilərin bəhanəsi yox, istəmək istəyirəm. İstəmək istəyirəm, istəyim ki, ondan sonra artıq içimdən bir atəş yansın, deyirsən, mən gündə filan işi görəcəm. Onda artıq o davamlı olur. Biz bir ömürdə eşidirik, əməl eləmirik. Şeytan belə imkan vermir. Tez bizi tez əmələ təşviq edir, biz də orada kəsilirik. Arzulayaq biz. Bilməyin ilk təsiri arzulamaqdır, istəməkdir. Bilməyin ilk təsiri istəməkdir. Din deyir ki, bil ki, istəyəsən.
İstəmək üçün bil. Əməl etmək üçün yox. Düşünəcəm. Yəni, din demir ki, bilən kimi ged əməl elə yox. Deyir, bil, istə, əməl gələcək. Dinin mexanizmi budur. Adətən belə işləmişik, din deyir ki, bil ki, gedib əməl eləyəsən, yox. Din demir ki, buradan çıxan kimi, gedin, tez buna əməl eləyin, yox. Din deyir ki, bil ki, bilik səndə, bilmək səndə istək yaratsın. İstək olmasa, əməl fayda verməyəcək. Naqis olacaq, natamam olacaq. Dini məlumatlar arzuları tənzimləmək üçündür. Övladlar haqqında gənclərdir burada. Yaşlı adamlar da var, gələcəyin valideynləri var, indi də valideyn olanlar var. Övladlar haqqında, övladlarınız haqqında ürəyinizdən yaxşı arzular keçirdin. O arzular övladlarınıza kömək eləyəcək. Baxın, məsələn, beşiğinin kənarında bir dəfə bax üzünə, dərindən, ürəkdən dinlə ki, ilah istəyirəm, bu sənə ən yaxın bəndələrdən olsun. Elə bilməyin, təsirsizdir. Sənin istəyin, övladın təsirinə əhəmiyyətli dərəcədə təsir edir, həll edici təsir olur. Çox övladlar var ki, ata-analarının istəyi ilə gedib hansısa şeylər əldə ediblər, mənəvi dərəcələr, məqamlar əldə ediblər. Valideynlərin istəkləri övladların sərmayəsidir, təsirsiz deyil o. Bəzən ata-ananın duası, dua deyir, dua yəni istəmək də, istəyi zəmanət verir, övladı qoruyur ömrünün axırına qədər. İmmunitet kimidir, heç bir mühit uşağı xarab eləmir. Çünki sən dərindən istəmirsən ki, bu Allah adamı olsun da, necə deyim, Allah adamı deyək, Allahın dostu olsun. Heç kəs xarab eləyə bilmir bunu. Biz kiçik arzularımızla övladlarımızı da bədbəxt edirik. Atanın arzusuna bax, oğlum diplom alsın, ali məktəb bitirsin, geçsin yaxşı iş tapsın, ev olsun, ailəsi olsun, xoşbəxt olsun, pul da çox olsun. Güyə ki, sən məsələn, deyəsən ki, bu Allaha yaxın olsun, Allahın dostu olsun, bu şeylərə mani olur. Xeyr, vallı mani olmur. Biraz böyük şeylər istəyin ki, xoşbəxt olsun sözün əsli mənasında, o şeylər də gələcək o, evdə, ruzidə, onlar hamısı da elə axirət işidir. Heç də dünya deyil. Hədislərdə var ki, məsələn, ev dünya işi deyil. Dünyaya aid məsələ deyil. Mini dünyaya aid məsələ deyil. Düz adam üçün, əlbəttə. Səhv adam üçün namaz da dünya ola bilər, əba da dünya ola bilər. Amma düz adam üçün dünya deyil. Biz kiçik arzularımızla həm özümüzü, həm övladlarımızı bədbəxt edirik. Arzu həd qoyma da. Qəribə adamlarıq, biz arzumuza həd qoyuruq. Niyə həd qoyursan arzuya? Bacarmasan, nəyisə bacarmırsan, bacarma. İstəməyə nə gəlib ki? İstəməyə nə gəlir, deyərlər, yaxşı da bacarmışsın, istə də istə. İstəməkdə nə problem var? İlahi, 3 ay gəlir, istəyirəm ki, bu Rəcəb Şaban ayında arzu eləyim ki, Ramazan ayın keyfiyyəti keçsin. Bilirsiniz, deyirlər, Ramazan ayının keyfiyyəti 2 aydan asılıdır əsas. 2 aydan asılıdır. Ramazan ayı keyfiyyətli olsun. Siz bilirsiniz ki, şeytan və bütün dünyada hər şey bizə ürəyimizə arzu salmaqla məşğuldur. Evin yanından keçirik, onun arzusu düşür ürəyimizə həvəsi. Maşının yanından keçirik, onun arzusu. Kiməsə baxırıq, onun kimi. Arzu ötürməklə bizə məşğuldur hər şey. Hər şey arzularımıza təsir edir. Allah da istəyir ki, onun arzusu bizim ürəyimizə düşsün. Dava əvvəl arzular üzərindədir. Arzular uğrundadır. Allah da deyir ki, istəyirəm ki, mənə arzulayasan. Deməyin ki, Allah məni niyə nəzər eləmir? Bilirsiniz, niyə arzulamışsan? Sənin əsas günahın budur. Əsas günahın budur. Filan əməli bacarmırsan, yaxşı, bildiyi də bacarmırsan. Bəs arzu? İnanın ki, cəhənnəmə insanı aparan əsas məsələ arzulamamaqdır. Xəbəriniz var. Arzulamamaq üçün cəhənnəmə gedəcək cəmaq. Arzulamamaq səbəbindən. Qiyamət günü əməl dəftərini verəcəklər. Sual. Niyə bu işi görmədim, bacarmadım? Olur da adam bacarmır da, adam bir şey bacarar, bir şey bacarmaz. Niyə filan günah elədim, bacarmadım? Yaxşı da, bacarmadım. Bəs bilirsən, mən niyə başqasına kömək elədim sənə yox ki, sən bacarasan onlar kimi? Niyə? Çünki sən istəmədin. Baxdım qəlbivə, gördüm ki, istəmirsən də sən neynim?
Sən xəbərin var ki, Allahın o sonsuz qüdrətinin qarşısını alan sənin istəməməyindir. Yoxsa onun qüdrəti işə düşsə bilsən, sən nə edər, hansı həddə çatdırar. Allahın sonsuz qüdrəti ilə sənin aranda maniyə sənin istəməməyindir. Yoxsa ki, o qüdrəti ilə başlasa səndən iş görməyə, və salam, sənin bir şey yoxdur ki ortada. Sən onu da hiss eləmirsən, ne bilirsən? Sən hiss eləmirsən. Sənin üçün Allah eləyir hər şeyi. Səndən nə tələb olunur? İstəmək. Sən istəyirsən, o eləyir. Qiyamət günü hamı deyəcək ki, hər şey Allah eləyirmiş ki. Onu başa düşəcək. Mən onu keçmişdə sizə demişəm, qəribə bir şeydir. Allah eləyir və sənin adına yazır. Allah eləyir, sənin adına yazır. Bir dənə sənin burada işin nə oldu, sən istədin. Bunu bir dənə başa düşə bilər biz. Sən istədin, Allah elədi, dedin, bəndəm elədi. Özü eləyir, sənə mükafat verir. Allaha and olsun ki, belədir. Heç kəs buna şübhə eləyir. Bəs mən eləyirəm, axı, Allah deyir, sən oxu, sən atmırdın, Allah atırdı. Bunun üzərində biraz düşünmək lazım. Sən iradə eləyirsən, istəyirsən, arzulayırsan ancaq. Ona görə bu yerdə deyəmirsən, bacarmadın. Burada səni susturacaqlar. Deyirsən, nə bacarmaq yox, istəmək lazım idi. İstəmək, bacarmamaq olmur. İstəmək istəmədin. Qiyamət günü deyəcəksən, sən demə, arzulasan bəs idi, düzülür bəli bəs idi. Bax, dillərə yavmul həsrət. Həsrət buradan başlayacaq, bilirsiniz? Həsrət nə zaman olur? Bir iş çox asan idi, onu eləmədim. Həsrət onda olur da. Çox çətin idi, eləmədim, onda həsrət çəkmirədim. Çətin idi, eləmədim. Niyə deyirlər qiyamət günü həsrət günüdür? Bunun haqqında düşünmüşsünüz. Niyə qiyamət günü həsrət, peşmançılıq günüdür? Həsrət çəkir hamı. Nəyin həsrətidir? Görür ki, sən demə çox asan idi. Bir iş ki, çox asan idi, eləmədim, onun həsrətini çəkərsin. Yoxsa özünə bəraət verərsən. Qiyamət günü məlum olacaq ki, sən demə, orada Allah dostları görəcək, hamımız görəcək. Allah dostlarının görəndə biz bir şey başa düşürük ki, biz hamımız belə ola bilərdik. Nə mani olurdu, istəmirdi. Onların bizdən bir fərqi var, Allah dostlarının. Bizdən bir fərqi var, onlar istədi, biz istəmədik. Gördünüzə yandırır adamı. Ona deyərlər həsrət günü. Yoxsa ağır-ağır işlər idi. Nəyin həsrətini çəkin? Bacarmadım. Yox, orada pərdələr çəkiləcək. Görəcəksiniz ki, Əllamə Seyid Əli Qazi istədi, oldu Seyid Əli Qazi. Onda adamı necə yandırar? Mən də istəsəydim olardım, bəli. Bugün onun vəfat günüdür. Seyid Əli Qazinin vəfat günüdür. Yəni, onun tələbəsi hətta deyir ki, Peyğəmbərdən bu yana onun qədər əhatəli bir arif olmayıb, gəlməyib. Peyğəmbərdən bu yana. Hər tərəfli yəni, hər tərəfli. Hər tərəfli cami bir arif olmayıb. Adam bir mərtəbədə idi ki, gedirdi bir nəfər onun yanına, salam verirdi, bir dənə, iki dənə söhbət edirdi, nəsiyyət edirdi, olurdu, dəyişirdi, olurdu arif. Yəni, başqalarının ürəyinə də həvəs salırdı, istək salırdı. Həmişə mən Kərbəlaya gedəndə, Nəcəfdə, Vadüssalamda, elə vaxt olmuyor ki, onun məzarını ziyarət eləmiyim. Neçə dəfə olub, hər dəfə Vadüssalamda onun məzarının ziyarətində getmişəm. Qismət olsa, açansa gedin. Çox da rahat yerindədir Vadüssalamda. Soruşsanız da deyəcəklər. Özü Təbrizlidir. Təbrizdə olub. Məqamı çox ucadır, çox ucadır, çox ucadır, çox dərəcəsi ucadır. İfadə eləmək olmur nə qədər. Onun tələbəsi Həddad, onun haqqında deyirlər ki, və mə ədrə kəməl Həddad, sən nə bilirsən, nədir Həddad, yəni Həddad tələbəsinin adıdır da. Görün, özü kim olur? Keçmişdə danışmışam, indi bu sözləri çox danışmaq olmur axır vaxtlarda, amma hərdən məclisin ətirli olması üçün bu adamlardan biraz danışmağın xeyri var. Tələbələrindən bildir ki, bu Əllamə Qazinin bir adəti var idi. Gedirdi, bizim üçün bir saat oturardı Vadüssalam qəbristanında, təfəkkür eləyərdi, oturardı. Mən də bunun tələbəsiyəm, deyirdim ki, qəbristanlığa getmək yaxşıdır. Gedərsən, Fatihə verib çıxıb gedərsən də, indi bir dənə Fatihə verərsən, saatla bu boyda alim. Bir saat vaxtını burada niyə tələf eləyir? Bir saat burada oturur qəbirlərin arasında. Deyir ilə bunu fikirləşirdim, də özünə də bir şey demirəm, ədəb mənə imkan vermir. Amma özüm ürəyimdə qınayırdım ki,
Bəzi böylərin işini adamlar başa düşmür, qınır onları. Qınırsan, amma bilmirsən də nəsə bilir. Bir il bunu fikirləşirdim, da sual da verməmişdim özünə. Bir gün deyir, məsələn, ya Ramazan ayıdır, ya məsələn, Məhərrəm ayıdır, bilmirəm, bu da Nəcəfdə oxuyurdu, həmin o tələbə bunu fikirləşən. Deyir, öz-özümə tərəddüd dedim ki, bu, məsələn, Məhərrəm ayında Nəcəfdə qalım, ya gedim təbliğ eləməyə, öz ölkəmə. Gedim təbliğ eləyim, ya qalım burada. Qal, fikrim bundaydı, deyir, elə öz-özümə heç tərəddüddə idim. Bir gün də deyir, uzanmışdım evdə, ayağım bir səmtədir ki, orada kitablar da var. Öz-özümə dedim ki, durum, ayağımı başqa səmtə uzadım, kitablar tərəfi olmasın. Sonra dedim ki, kitab düz ayağım tərəfdir, biraz yuxardadır, sadəcə istiqamət oradır, düz kitabı ayaq uzatmıram. Kitab yuxarı rəfdədir, amma ayağım sadəcə o səmtə, dedim, ey, yox, bundan bir şey olmaz. Bunu fikirləşdim, sonra da yuxuya gedən bildim, ay Allah, mən bu məhərrəmi gedim öz vətənimə, yoxsa qalım Nəcəfdə təhsilimi davam eləyim, qalmışdım belə. Elə bu fikirdəydim, dedim, sabah ustaddan soruşaram Əllamə Qazidən ki, neyiniyim? Deyir, girdim otağa, səhəri gün dərsə gəlmişəm. Dedim, salam aleyküm, dələyəkəs salam. Dedi ki, kitab səmtinə ayaq uzatmazlar. Mən heç nə danışmamışam. Kitab istiqamətinə ayaq uzatmazlar və lazım deyil getməyin. Elə bu məhərrəmi mən Nəcəfdə qalsan yaxşıdır. Bunu bilən dedi mənə, soruşmamış. Deyim, mən baxdım, dedim ki, aha, hardan bildiniz bunu? Dedi ki, Vadiyus salamdan, o qəbristanlıq. O üçüncü şübhəmin də cavabını orada verdi ki, o ki, deyir, mən niyə bu qəbristana gedir, saatini oturur? Üç dənə, fikrimin üçün də cavabını dedi. Bir dedi ki, ayağı o kitaba tərəf uzatma, ikincisi dedi ki, getmə. O saat sual verdim ki, bunu axı, mən deməmiş, hardan bildiniz? Dedi, Vadiyus salamdan, yəni ki, o şübhəm də əsasız idi ki, mən niyə saatlarla bekara varadan deyiləm, gedəm, oturam qəbristanda. Bu, bir dənə adamdır, insandır. İndi qiyamət günü məlum olur ki, mən, sən, hamımız belə ola bilərdik. Niyə ola bilmədik? Bir dənə bunun bizdən fərqi var ki, bu istədi, mən istəmədim.